Medical Media təqdim edir. Verilişin sponsorları Doktor Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Salam, hər vaxtınız xeyirdir, məsəm olmaz, yenə efirdədir. Bugün də mən tək deyiləm, Elnur olmasa da Eliyar var. Xoş gördük, Eliyar. Xoş gördük, Zəhra, necəsən? Yaxşı, necə gedir belə Elnur, mən, dəyişirsən tez-tez? Əslində, mənim üçün yaxşıdır, ilk öncə qoy tamaşaçıları salamlayayım. Buradan hər birini xoş gördük, təbii ki, eyni vaxtda yenidən evinizin qonağıyıq. Mənim üçün fərqlidir. Bilmirəm nədəndir. Sənlə efir aparan zaman sən deyirsən ki, sən get Elnur gəlsin. Elnurla efir aparanda Elnur deyir sən get Zəhrə gəlsin. Bilmirəm bu məni çox istəməkdən irəli gəlir yoxsa başqadır? Yox, məncə çox istəyirik. İstəyirik qulaqda oturasan, bizə suallar verəsən, nələrsə verəsən, yardımlar eləyəsən, ona görə bəlkə. Sənə bir dənə sirr açım, Elnurun bir dənə sirrini açacağam. Deməli bəzi suallar olur ki, Elnurun qulağına deyəndə Elnur onu eşitmir. Deyirəm Elnur eşitsən, deyir eşitmirəm. Deyirəm yəni eşitmirsən, necə desən eşitmirsən. Bu kiçik bir sirr idi. Mən Elnur indi efirə baxırsa əsəbləşəcəyəm. Onu da qeyd edək ki, Elnurun bəzi işlərinə görə bir müddət bizimlə deyil, amma ümid edirəm ki, növbəti verilişdə yenə də tamaşaçıların görüşünə gələcək. Bu intizar uzun çəkməyəcək, amma məncə gəl anonsları izləyək. Anonslar. Anonslarımız dedik, yenə də show biznes xəbərlərlə qaynayır, qalmaqal eləyənlər, barışanlar, iynəli sözlər deyənlər, xoş sözlər deyənlər, yardım edənlər boldu. Ümumiyyətlə, bu həftə yardım edənlər həqiqətən çoxdur. Kimlər etdi? Ezra Seyidcahan məsələsində Damlanın, rəqsənən yardımı. İndi təranə mövzusu yaman qalmaqal yaratdı. Təranə mövzusunda mən Rəqsənə İsmayılovanın açıqlamasını heç gözləmirdim. Məni çox təəccübləndirdi Rəqsənə. Məncə də çox təəccübləndirdi və elə bilirdim ki, heç vaxt bu haqda danışmayacaq. Amma açıqdı, açıqladı, danışdı, bəzi fikirlərini bölüşdü. Bu nəsində İnstagramda canlı yayımda bir açıqlama verdi Fərhanə ilə bağlı və mən tamam fərqli bir açıqlama gözləyirdim, amma oldu Fərhanənin müdafiəsinə qalxdı. Hətta orada bəzi məqamlarda deyir ki, müraciət edir mediaya ki, yazmayın. O nələrsə eləyir, heç olmasa bunu qabartmayın, işıqlandırmayın. Səncə bu barışığa bir addım ola bilərmi Zəhra? Yox, məncə heç bir barışıq olmayacaq. Mən də əslində inanmıram, çünki digər qarşı tərəf həddindən artıq əsəbidir Rəqsaniyə qarşı. Və Rəqsaniyə nə qədər də yumşaltsa da bu aradakı bu qalma qalır, amma inanmıram ki, Tərhanə soyuşur. Amma bundan bir müddət əvvəl belə bir məqam var idi ki, Tərhanə biraz yumşaq addımlar atırdı, Rəqsaniyə daha sərt idi, ümumiyyətlə reaksiya vermirdi. İndi elə bir ki, tərsinə çevrilib. Nəticə nə olacaq, o maraqlıdır. Məncə yəni, tərəflərdən hansı ilk addım atacaq, o da çox maraqlıdır ki, əslində bunların arasında söz-söhbətlə qalma qallar həddindən artıq çox olub. Və bu dəqiqədə onların küsülüyünün uzadan səbəblərdən biri də onların ağır qalmaqal yaşamalarıdır. Yəni bildiyin ağır. Əlbəttə, mənə elə gəlir ki, Tərhanənin hətta Rəqsaniyə də ziyan verən bir insanlarla təzdən dost olması Rəqsaniyəni daha çox incidib. Səncə bir-birlərinə çox ziyan veriblər, yoxsa, yəni zərər yetiriblər, yoxsa? Məncə elə ikisi işlədikləri ərəfələrdə çox bəzi məqamlar olub, o narazı olub, bu narazı olub, ortaq narazıçılıq səbəbləri olub, orta narazı olub. Və hətta bu illərlə davam edib, Zəhra. İllərlə davam edir və hər kəs ayrılıb öz yoluna gedib. Yox, amma bu dəqiqədə günü bu gündə bir-birinə zərər yetirirlər. Məncə o qədər də yox. Mənə elə gəlir ki, Rəqsanə İsmayılova artıq tamamilə uzaqlaşıb bu aləmdən.
Təbii məsələdir, artıq Azərbaycanda deyil, Azərbaycan şov biznesindən kənardadır. Hətta gəlmir də, fikir verirsən. Gəlməli idi bu yaxınlarda, deyirdi gələcək və oğlu üçün burada kiçik toy eləyəcəkdi. Belə bir söz demişdi, amma gəlmir, hələ ki belə bir söhbət də yoxdur. Yəqin ki, gələr bir Bakıda kiçik toy eləyəcək. Bakıda oğlu üçün kiçik toy eləməyi planlaşdı. Yəqin ki, o əhli yığışacaq yenə. Yəqin ki, hamı yığışacaq. Ya da ki, o yazdırdığı pulları geri qaytarmaq istəyir. O da ola bilər. Haqqı da var, niyə də eləməsin? Niyə də olmasın? Məsələn, sən fikirlərsən, bugünə qədər toylarda olmasan da, təxmin nə qədər pul yığarsan, çağırsan? İnan, heç bir getdiyim toyda heç kimi düşünmürəm ki, ayalı, mən bu adamı çağıracam, bu da mənim toyuma pul yazdıracaq. Heç kimə gəldi, gedirsən? Çağırırlarsa, dəvət edirlərsə, gedirəm hörmət xatirinə, pulumu yazdırıb gəlirəm. Ad günləri olur, dəvət edirlərsə, hörmət xatirinə gedirəm, gəlirəm. Amma heç vaxtı o insanları öz ad günümə və yaxud da toy olanda fikirləşim çağırım. Bəlkə eləsi var ki, mən heç onları heç vaxt çağırmayacam toyda. Zəhra, düzünü ver. Ən az yazdırdığın məbləğ nə qədər olub? Yox, məbləğə açıqlamayın, bu xoşa gəlməz bir halda qeyri. Yoxsa ad çəkmirsən kimizdə toyu? Yox, heç yadıma deyil, həqiqətən yadımda deyil. 50 manat yazdırmısan? 50 manat yox, yəqin ki, yazdırmamışam. Bəlkə ola bilər bir... Sən onda imkanlısan ki? Yox, ola bilər 9 il, 10 il bundan əvvəl, hə, 50 manat, 50 manat idi, yazdırırdı xarasa gedəndə 50 manat. Amma son illər, yəni, yox, elə bir şey eləməmişəm. 5 dənə yüzlük var? Yox, dayıbır, 5 dənə yüzlük çox olar, əlbəttə çox deyil. Yaxşı, onda bir dənə diri yüzlük. Yox, gəl qatışmayaq bu mövzulara. Hara gəlirsən, təranədən gəldin, çıxdın əqsanədən bura. Və sən bilmirsən, məndən sən burada etiraf alırsan. Suallar verir, Elnur, tez gəl, Elnur, tez gəl. Səncə, hansı tərəf daha haqlıdır bugün, hansı tərəf haqsızdır? Yox, mən o tərəflər haqqında bir məlumat deyə bilmərəm. Çünki onların bizim bilmədiyimiz şeylər də var ki, aralarında yaşananlardan. Mən heç birin tərəfini tuta bilmərəm, amma çox istəyərəm ki, barışıq olsun. Düşmənçilik kimə lazımdır ki? Barışıqı hər şey deyil. Çörək kəsiblər illərlə, dostluq ediblər, bir-birin evində olublar. Yəni, mən də küsülüyə son versələr daha yaxşı. Məncə, bu küsülüyü bu mövzulara qatışmaq istəmirəm. Öz işləri də aralarında ağır mövzular yaşanıbdır. Bunları sən o sualı mənə verdin, özün cavabını ver də. Cavabı o verim ki, sən ona başqa tərəfdən yanaşdın. Mən başqa tərəfdən yanaşım ki, mən Təranəni bugün bu mövzuların içində görməyi heç istəməzdim. Biz dünən də bu barədə danışmışdıq. Mən istəmirəm Təranəni bu cür qalmaqalların içində, bu illər əvvəl yaşanan o qalmaqalların içində yenidən görməyi heç istəməzdim. Kimisi yazır ki, Təranə bunu bilərəkdən eləyir. Amma əksər insanlar da deyir ki, yox, həqiqətən insandır, başına gəlib. Bilərəkdən niyə eləsin? Axı, qınanan tərəfdir. Yəni, heç kim onu bu elədiyinə görə alqışlamır. Amma bunu adımını reklam kimi düşünənlər də var, Zəhra. Niyə elə deyirsən? Axı, bu heç bir xoş bir reklam deyil. Anti-reklamdır. İnsan özünə niyə anti-reklamı seçsin? Bax, mənə də o maraqlı ki, mən də inanmıram ki, mən tanıdığım Təranə bu yola əl atsın. Çünki Təranə elə də bir gündəmdən kənar qala biləcək, elə də bir diqqət çəkməyi bacarmayan bir xanım deyil. Yəni, Təranə nə eləsə yazılacaq, diqqət çəkəcək. Yəni, necə deyim, bugün çıxdı hamiləli ilə gündəmə gəldi, yazıldı, hamı suallar verir, hər şey olur. Yəni, insan üçün elə gündəmə gəlmək o qədər ağır bir proses deyil ki, Təranə dursun bu qədər dəhşətli, dəhşətli deməyim, xoşa gəlməz bir şeylərlə gündəmə gəlsin. O şəxsi həyatında yaşadığı problemlərdən dolayı mənə düşünürəm bu vəziyyətdədir. Həm sıxıntıları, həm depresiyası. Amma depresiyadan çıxıb da sevgisindən şəkil çəkdirməsi də əslində orada nəyinsə olduğunu işarə edir. Sevgi var, bu bəlli məsələdir. İnşallah peşman olmaz. İnşallah. Gecək başqa mövzumuza, gecək xatın oğlunu evləndirir. Mən elə bilirdim, xatının oğlu hələ yaşı azdır. Evləndirmək evləndirir. İndi oğlu deyir ki, qadağa qoyub ki, mənim haqqımda toy barəsində heç yerdə danışma. Ümumiyyətlə, xatının oğlunun şəklini, görüntüsünü indiyə kimi heç kim görməyib. Yox, görüntüsü necədir? Üz görüntüsü yox. Necə bir müddət damla oğlunun üzünü göstərmirdi. Sonra birdən-birə göstərdi. Amma xatında ümumiyyətlə o hal olmayıb ki, üzünü, şəklini çəksin, üzünə şəkil qoysun, paylaşsın. Var. Əsgərdən gələndə bir dənə şəkil çəkdirmişdi. O görüntü var. İndi hal-hazırda ekranlarda gəlir. O görüntü var. Bir də hansısa bir məclisdə, məclisi idi, məclisdən durmuşdu, şəkil çəkdir, amma oğlunun arxa tərəfdən çəkib. Yəni, üzü düşməyib. O halda sevmirəm. Yax, bu şəkili çəkdir, ya ümumiyyətlə bunu çəkdirmə. Oğlan elə adı, gözümü deyəcək sənə oğlunu, ay xatun. Oğlu istəmir, yəqin ki, çox maraqlıdır. Mənə maraqlıdır ki, o oğlan universitet oxuyub, orta məktəb oxuyub. Yəni, heç vaxt mı heç kim bilməyib ki, xatun Əliyevanın oğludur?
Yo, təbii ki, biliblər. Məsələn, mən Ədalət Şükürovun açıqlamasında görmüşdüm ki, Ədalət Şükürov deyir ki, mənim oğlumun, qızımın oxuduğu məktəbdə heç kim bilməyib ki, onlar mənim övladımdır. Hətta həyat yoldaşı müəllimə işləyibdir, müəllim işləyib və heç kim bilməyib ki, o Ədalət Şükürovun həyat yoldaşıdır. Yəqin ki, Ədalət Şükürov elə bir qayda qoyub ki, övladı məktəbdə deməsin ki, mən müğənninin oğluyam. Övladları da istəmir. Yəqin xatında da övladı belədir. Məsəl üçün, Xumar Qədimovanın övladı heç vaxt gündəmə gəlmir və Xumar Qədimova heç vaxt paylaşmayıb övladını görürsünü. Yaxşı, mənə maraqlı. Heç mi bugünə qədər övladlarının məktəbinə getməyiblər, məktəbdən götürməyiblər? Yəni, bu heç mi olmuyor? Yəqin ki, illər əvvəl olub, xatının övladının 26 yaşı var. Yəqin ki, bu illər əvvəl olub və hazırda görün neçə il keçib, böyüyüb artıq, ona ehtiyac olmayıb məktəbinə getmək. Mənə elə gəlir. Oğlu qadağa qoyub, mən o maraqlıdır. Deyir ki, mənim haqqımda danışmayı istəyirdi. Mənim form haqqımda niyə danışasan? Amma xatın da ona əməl eləyir. Valla, müğənni qalıb qıraqda, övladlar daha çox kaprizli eləyirlər. Gör. Amma xatın ona necə əməl eləyir? Necə ki, Nazirə Səfərlinin də oğlanları kaprizli eləyirdi, qoymurdu ki, media çəkilsin, amma Nazirə özü istəyirdi ki, qoy, tam gəsin çəkilsin. Nazirə çox mediatik xanımlı istəyir, gündəmdə olsun, yazılsın ona. Məncə də gündəmi çox sevir Nazirə xanım. Gündəmə də qəşəng oynayır. Oynayır, çox gözəl oynayır. Gündəmə gəlmək üçün çox qəşəng ideyalar fikirləşir Nazirə Səfərli. Amma halal olsun, əsr şou adamıdır. Mən onu buradan alqışlayıram, nə yalan. Bir az görür ki, sakitçilikdir, çox gözəl bir ideya fikirləşir və gəlir tap gündəmdə. Gündəmdə qalmaq üçün maraqlı nəsə eləmək lazımdır da. Bu da olar. Amma bacarır. Bilsən, Zəhra, belə bir şey var da, müğənni məşhur var ki, elə bir reklam eləyir ki, məsəl üçün, təranəni qınıyırlar da, biz təbii ki, bilirik ki, bu qəsdən olunmuş bir şeydir ki, deyirlər ki, bu bilərəkdən anti-PR edir özünü, amma elə deyil əslində, bu insanın başına gəlir. Amma məşhurda var ki, özünü şirin reklam eləyir. Məsəl üçün Nazilə Səfərli. Bu arada Nazilə xam söz vermişdi ki, güya bizim efirə gələcək ilk qona, toydan sonra. Amma hansı kanalı açıram Nazilə Səfərli o kanaldadır. Bizi yaddan çıxartmışsınız da Nazilə xanım. Yox, artıq ilk gəlmədiyiniz üçün biz sizdən küsmüşük. Ona görə istəmirik. Gələcəksinizsə, çox özəl bir açıqlamalar varsa, biz çox istəyirik. Sən narahat olma, Nazilə xanım da hər zaman özəl açıqlamalar var. Hər zaman xəbər varım. Xatının doğluna buradan xoşbəxtçilik arzulayaq. Görək Bəkön toyunda görüntülər yayılır. İnanmıram. İnanmırsan. Bax, inanmıram, heç inanmıram. Amma mən inanıram, o toydakı şov biznes nümayəndəsi var, o toydan görüntü yayımlanacaq. Niyə özlərini göstərmək istəyirəm? Yadında da Nazilə Səfərli toydan əvvəl deyirdi ki, gəlinim dövlət məmurudur, məmurdur, dövlət idarəsində işləyir və onun görüntüsünün yayılması qadağandır. Yəni, biz qadağan eləmirik, sadəcə iş yerindən buna icazə yoxdur. Amma nə oldu? Nazilə Səfərli bugün efirlərə qatılır və o gəlininin bütün üzünün görüntülərini yayımlayır, videoları verir ki, toydan. Valla, toydan. Toydan da vermişdi, nikah mərasimindən də görüntülər yayıb. Sadəcə, bilmirəm, məncə bunu gizlətmək hazır ki zamanədə, bunu gizlətmək heç də mümkün deyil. Gizlətmək istəyirsəniz, axıra qədər sözünüzdə durmalısın. Yox, əgər gizlətmək istəyib də hər kəsə bu görüntünü payladınsa, onda o nə gizlətmək oldu ki? Məncə də. Yəni, sən bilirsən ki, onsa sənin toyuna gələn qonaq, məclisinə gələn qonaq, onsa da bunu telefondan götürüb çəkəcək. Yəni, bunu özün bilirsən. Səhv deyirəm, Zəhra. Əlbəttə, bir yerdəki şov biznes nümayəndəsi var, oradan mümkün heç deyilir. Nə gizlədə bilməz. Nəinki şov biznes? Yəni, sıravi vətəndaşlarda da, biz sıravi vətəndaşlar birbirini tanıdırız. Heç amma kimi maraqlı deyirlər, amma... Yəni, məşhur elədir ki... İnsanlar var indiyənə kimi toyunu gizli saxladı, neynədi, amma toyu az qala İnstagramda yayılan o görüntülərdən bir toyun kasidini yırıb vermək olardı. Təbii yəni. Ki, bax, mən əminəm ki, xatın oğlun toyunda da oğlu imkan verməyəcək media çəkiş eləsin. Amma sən heç narahat olma, media sosial şəbəkədən o görüntülər hamısını götürüb efirə verəcək. Hətta mediada, şov biznesdə ən gizli toy Fatimə Fətəliyevanın qızının toyu olmuşdu ki, o toydan belə görüntü yayılmışdı. Düşünün. Yəni, o toyda heç bir şov biznes nümayəndəsi olmamışdı yadındadır. Bir Mətanət İskəndərli olmuşdu, bir Fatimə Fətəliyevanın özü olmuşdu. Amma yenə də o toyun görüntüləri yayılmışdı. Yəni, bu qədər bir adicə bir şeylə müqayisə eləyək, məncə xatının doğulunun görüntüləri gec tez çıxacaq. Zəhra, qısa bir reklam aramız var, reklamlar. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr.
Verilişin sponsorları Doktor Barat Yusubov, Həkim Nefrolog, Uzman Doktor Mədinə Fərəcova, Həkim İnfeksiyonist, Uzman Doktor Əli Çətinkaya, Həkim Pulmonolog, Uzman Doktor Təhməz Həziyev, Hematologiya və Daxili Xəstəliklər Uzmanı, Uzman Doktor Elnur Hüseynov, Həkim Pediatr. Uşaqlar bizim gələcəyimizdir. Gələcəyimizi necə tərbiyə edəcəksə, ölkəmizin, millətimizin, dövlətimizin sabahı bundan asılı olacaqdır. Belə deyim, əgər mövzu uşaqlardırsa və öyrənmək varsa, orada bir pedagogun işi görülür. Biz bu layihədə ilk dəfə olaraq düşündük ki, düzdür, mövzu gözəlliyi dəb yarışmasıdır, amma nəticədə obyektimiz uşaqlardır. Və uşaqların bu 4 ay boyunca inkişafını, dinamikasını, emosional zəkalarını, bir növ motivasiyasını düzenledik. Çünkü baştan heyecanlı olan uşaqlarımız var idi ki, bəzi terapiyalardan artık onlar o nəticəni gördüler. Əsası onlar həftədə bir dəfə gəlib burada kollektiv şəkildə və belə maraqlı terapiyalara cəlb olunaraq, kiçik oyunlarla uduzaraq sondakı qalibiyyətə və məğlubiyyətə fokuslanmış oldular. Yəni bu yarışmanın onların talihlərində hansısa bir travma kimi qalmamasının, əksinə bunun özünü inkişaf olaraq değerlendirmesi için 4 ay boyunca ben şahsen özüm onlara pedagoji terapiyalar keçdim ve neticeler de çok yaxşı oldu. Hətta uduzan uşaqlarımız, qalib olan uşaqlarımızı təbrik belə elədilər və qaliblər isə bunun sadəcə, yenə də deyirəm, özünün inkişaf olmasını tam dərk elədilər. Çünki bu layihə tək gözəllik üzəri qurulmamışdı. Burada sosiallaşma var idi, inteqrasiya var idi. Onların başdan uşaq-uşaqla danışmaq istəmirdi. Bəzi uşaqların çox yüksək egoizmi var idi, bəzi uşaqlarda özünü ifadə çox zəif idi. Nəticədə hamısının balansını saxlaya bildi. Asiyə xanım deyir ki, uşaqların formalaşması üçün bir sıra işler görürük. Bu oyun vasitəsilə biz onlara kollektivçiliyi, birgə işləməyi, gözləmə, dinləmə, bir-birlərlə güzəşt etməyi onları işlədik. Amma belə normalda, yəni xüsusi beynəlxalq təcrübəyə əsasən metodikalar var ki, onlardan şəxsən mən özüm bir neçəsini müəllifiyəm. Onları tətbiq elədim. Məsələn, elementar birini deyim, Scamper metodikası işlədim mən onlarla. Bu nədir? Çox yaradıcı bir təfəkkür inkişaf elətdir. Məsələn, gördüyünüz bir nesnəyə düz baxın. Məsələn, bu nədir? Bayraq sualı vermirik. Sən olsan bayrağa hansı rəngi əlavə eləmək istəyərdin? Sən özün nəyin əlavəsini edərdin, nəyi çıxartmaq istəyərdin? Bu şəkildə uşaqların balaca kəşfçi ola bilmələri üçün indiyəndən hazırlayırıq. Yəni, düşüncə tərzləri dəyişir, daha fərqli yanaşmaq, daha yaradıcı düşünməyə onları sövq edirik. Qəhrəmanlı Little Stars yarışmasının qalibiyəm. Özünə güvənən bütün yarışıqlı uşaqları dəvət edirəm. Salam, mən Little Star'ın qalibi Məryəməm. Bütün özünə güvənən gözəl qızları bura dəvət edirəm. Mən Fatma Məmədi. Mən Məvəsə Eyyəm dəvət. Çıxacaq, mənə bir mövzuda diqqətini çəkən nə oldu? Xatirəm, Elnur, neçə il belə dostluq eləyirlərkən, bu qədər yaxın olaraq? Onu da bilmədim, həqiqətən. Yəni, bu qədər yaxın olduqlarını bilmədim. Yəni, söhbət, mənə də qəribə gəldi. Qoy tamaşası da deyib bilsinlər ki, Xatirə İslam həmkarı Elnur Məmmədovun oğlunun dünyaya gəlməsinə əlaqədar olaraq qurban kəsib. Bu mənə çox maraqlı gəldi. Mənə də maraqlı gəldi. Çünki mən bu qədər bunların yaxın olduğunu bilmirdim. Mən Elnur Məmmədovun, Natavan Həbibi ilə, Niyam Salami ilə və Səidə Sultanla yaxın olduğunu bilirdim. Amma bu qədər Xatirə İslamla yaxın olduğundan, hətta qurban deyəcək qədər yaxın olduğundan xəbərsiz idi. Bu biraz müəmmalı gəldi. Onsuz da uzun müddətdir Elnur efirlərdən uzaq gəzir.
istər müsahibələrdən, istər efirlərdən. Amma hansara bunlar belə yaxın oldular ki, qurban olurlar? Bəlkə onlar da kamera arxasında dostluq eləyirlər, kamera önündə dostluq eləmirlər. Ola bilər, amma bunu işıqlandırmaq mənə çatmır da. Bilmədim. Bilməm, əslində Xatirə İslam ora çox bir qurbanlar kəsmək üçün getdi. Yəni, orada tək açıqladığı hansı qurbanı idi? Elnur Məmmədovla bağlı qurban açıqladı. Amma o dedi, orada deyilsən, çox qurbanlar kəsildi. Başqa məşhurlar üçün də yoxsa? Hansısa bir məşhurun da adını çəkmişdi ki, o məşhur üçün də. Məncə, özü ilə də bağlı nəsə qurban kəsirdi Xatirə İslam. Çünki çox görüntülər yayıldı. Və özü də çox dəyişib, Xatirə İslam. Şir verirsən, əməliyyatlar edir. Amma mahnı yoxdur. Əslində, Xatirə İslamın bu ərəfələrdə... Yaxşı keyfiyyətli mahnı yoxdur. Bu ərəfələrdə, bu ərəfə deməyim, 1-2 ilə yaxın ərəfədə olan mahnılar içində Xatirə İslamın, məsəl üçün, bir mahnısı vardı, xan kəndinə, kəndinə gəldi xan. Bu mahnısı ən çox, bütün çıxan mahnılar arasında ən çox sevilən və dillər əzbəri olan mahnı oldu. Sən xoşun gəldi mahnı? Xoşum gəldi o mahnıdan. Hətta o mahnı ilə bağlı mən Xatirə İslamdan böyük bir açıqlama da alıb yazmışdım. Hətta bizim Xatirə İslamdan illər aramızda olan və səbəbini heç birimizin bilmədiyimiz, Xatirə İslamın bildiyi, mənim bilmədiyim o belə hansı bir inciklik də həmin açıqlamadan sonra buzlar əridi. Yəni bu məqamlar da oldu. Mahnı deyəndə həmişə sənə bağlı bir şey yadıma düşür. Sənin musiqi duyarkən, musiqiyə qulaq asarkən sənin auranın, əhvalının dəyişməsindir. Bu mahnı səndə necə bir əhval ruhaya yaratdı? O mahnı çox qəşəm mahnıdır, çox şən mahnıdır, çox gözəl mahnıdır. Şən mahnıya sən, mən bilən qulaq asmışsan axı? Asıram, şən mahnıya da qulaq asıram. Şən mahnıya qulaq asanda əhvalın nasılacaq köklənir yoxsa? Eyni, heç bir dəyişiklik olmur. Lirik mahnıda da eyni əhvaldayam, şən mahnıda da eyni əhvaldayam. Mənə həqiqətən maraqlıdır bu. Axır vaxtlar hansı mahnıya qulaq asıram? Avroviziyada birinci olan Ukraynanın mahnısını, Stefaniya mahnısını. Çox sevirəm o mahnını. Nədənsə bilmirəm, amma çox xoşum gəlir o mahnıda. Bəlkə çoxları gülür həqiqətən, amma mən çox sevirəm o mahnını. Ya, əməl başda oynayırsan da belə? Əlbəttə oynayıram. Səhər işə gedirəm, mənim əhvalımı mahnı açar. Bir mahnı qoyaram və belə-belə yazılarımı yazaram, yerləşdirərəm, günə belə başlayaram. Maraqlıdır. Bəli. Keçək digər mövzumda. Ay, Hüseyin Məhəmmədoğlunun bu açıqlamasını heç sevmədim. Yəni, burdan deyim. Çünki insanın həyatından bir evlilik keçmişdi. Ümumiyyətlə, hər dəfə Hüseyin Məhəmmədoğlu deyir ki, mənim ailə həyatımla bağlı, şəxsi həyatımla bağlı yazırlar, işıqlandırırlar. Amma özü danışır həmişə. Yəni, xoş olmayan bir şeylər danışır. Biz heç vaxtı qarşı tərəfdən heç nə eşitməmişik, amma həmişə Hüseyin Məhəmmədoğludan da eşitmişik bu mövzuda. Amma ilk dəfədir bu qədər sevirəm sözü həqiqətən də xeyli sual yaratdı, çoxlu sayda. Bu, hörmətsizlikdir bir xanıma qarşı, mənə elə gəlir. Sən aralarında, yəni keçmiş həyat yoldaşının aralarında hələ də münaqişə var. O, öz yerində danışmırlar. Hətta o dərəcədə münaqişə var ki, xanım övladlarını belə atasına qarşı çevirib. Amma məncə Hüseyin çox yaxşı atadır. Məncə də çox yaxşı atadır. Yəni, övladlarını sevir. O, öz yerində. Hə, yəni, övladını çox sevir. Yəni, bunu hər zaman deyib, özümüz də görmüşük. Sadəcə olaraq, niyə bu münaqişə hələ də davam edir? Bilmirəm, nə səbəbədir. Çünki danışanda elə başa düşülür ki, ayrılmağın səbəbkarı xanımdır. Çünki Hüseyin danışanda o cür başa düşülür. Mən hər dəfə Hüseyin Məhəmmədoğlunun açıqlamasında elə başa düşürəm ki, ayrılmağın səbəbkarı xanım olub. Amma xanım heç vaxt danışmasa da, övladlarını da Hüseyin Məhəmmədoğluna qarşı çevirməyi, yəni başa düşə bilmirəm nə baş verir. O da düzgün bir şey deyil. Əlbəttə düzgün bir şey deyil. Yəni, sən atadan övladı necə ayıra bilərsən? Yəni, bu yaxşı bir şey deyil əslində. Heç yaxşı bir şey. Sabah uşaqların da beynində psixoloji problemlər yarana bilər. Hansı ki, elə bir atadır ki, bu övladlarını sevir. Sevməyən bir ataya belə bu hərəkət yaraşmaz. Məncə də, amma Hüseyin Məhəmmədoğlu illərdir, neçə ildir boşanıb, o həmişə cəhd edib ki, övladları ilə bir araya gəlsin. Amma Zəhra, sənin bu etirafı düzgün qəbul eləmədin, amma sevgidir də, yəni deyir, ilk dəfədir sevirəm. Bəlkə də həqiqətən də ilk dəfədir sevir. Amma bu yerdə o qınaq obyektinə çevrilə bilər ki, deməli, birinci həyat yoldaşını aldatmışsan, sevməmişsən, boşanmanın səbəbkarı sən olmuşsan. Yox, indi belə bir şey var. Axı, sənin iki övladının anasıdır. Yəni, ailələr var ki, məsəl üçün, ailəlidir, özür istəyirəm, övladları da var, amma sevmir də, sadəcə hörmətdir. Niyə, biz Hüseyin Məhəmmədoğlunu dəfələrlə xanımı ilə bir yerdə məclislərdə də görmüşdür? Sevgi ətrafını eşitmişsən birinci xanımına.
Onunla və tam yadımda deyil, amma dəfələrlə məclislərdə mehriban qucaqlaşan şəkillər bütün tədbirlərə birlikdə qatılırdılar. Zərə, bu normaldır. Yəni biri mən şəxsən şahid olmuşam bir dəfə film qalasında onların mehribançılığını. Mən də görmüşəm dəfələrlə. Yəni qalalara, tədbirlərə hər zaman birlikdə gedirlər. Necə qucaqlaşmalarının, onların o mehribançılıqlarının. Amma bəlkə də bu bir növ kameralar üçün idi. Bəlkə də bunlar kameradan kənarda yəni məsbətdir o deyildi. Yəni hal-hazır ki vəziyyətə əsasən etiraf edir ki, yəni mən ilk dəfədir bu qədər sevirəm. Yəni bu xoş. Amma sevdiyini mən dəminini də bilirəm çünki Asif xanıma qarşı çox böyük sevgisi var. O öz yerində, amma yəni bunu belə izah edə bilərəm ki, belə olsa belə bunu dilə gətirmək xoş deyil. Necə ki çıxıb bəzən hansısa saytlar, hansısa Instagram səhifələri paylaşanda Hüseyn Məhəmmədoğlu deyir ki, yazmayın, məndən verməyin. Amma sonra özü çıxıb belə danışır. Eləcə də məncə sevir də, qoy sevir etiraf eləsin. Zərə sən də bəlkə xanımına, bəlkə xanımına efirlə vasitəsilə. Məsələn, övladları da baxıraq ona. İndi o da maraqlıdır. Onun övladları da baxır ona. Hətta mən belə bilirəm ki, böyük qızını yetəri qədər yaşı olan böyük bir qızdır. Bilmirəm, məncə ayrılan ailələrin arasında nələr. Bu məsələdə biraz diqqətli olmaq lazımdır. Məncə də ayrılan ailələrin... Bu yerdə sənə razıyam. Məncə də, yəni ayrılan ailələrin arasında nə varsa bunu ikisindən başqa heç kim bilmir. Amma məncə bağlamaq lazımdır mövzunu, danışmamaq lazımdır. Bizim şovbiznesdə o qədər boşanan adamlar var ki, heç danışmırlar. Məsəl üçün, Əbdülxalidlə bağlı bugünə kimi o insanın ağzından ayrıldığı xanımı ilə bağlı bir kəlmə işitmisiniz? Yox, həqiqətən də mən Əbdülxalidlə çox yaxın dostam. Mən bugünə qədər yəni hansı bir efirlərdə o haqda danışdığı, nəinki efirlərdə heç ətrafında belə heç bu haqda danışmayıb. Danışmayıb. Heç ikinci dəfər ailə qurub, yenidən övladı da olub, heç vaxt danışmayıb. Heç ailə, heç övladı dünyaya gələndə hamı bildi ki, ailə qurub. Bəli. Yəni o dərəcədə gizli saxlayırdı bunu. Və hətta onun ilk ayrılığından sonra nə problemlər yaşadığını, neçə vaxt qızını görmədiyini, bunun hamısını biz bilirdik. Amma insan heç vaxt çıxıb bunu açıqlamadı ki, mənə övladımı göstərmirlər, mən ona həsrət qalmışam. Təbii ki, Əbdülxalid həqiqətən də dəyərli sənətçidir. Eyni zamanda bir sənə bizneslə məşğuldur. Bu əməliyyat olub bu yaxınlarda. Buradan ona salam verir, Allah şəfasını versin. Bu burunda çəpər əyriliyi vardı, ondan əməliyyat olub. Allah şəfasını versin, amma yenə də mən bunu misal gətirdim ki, yəni şov biznesdə ayrılan, boşanan çox insanlar var ki, onlar heç vaxt bu haqda danışmayıblar. Məsəl üçün, bizdə Abbas Bağırov var, ayrılıb bir dəfə. Görmüşük bugünə kimi Abbas Bağırovun danışdığını, ayrıldığı ilk xanımından və yaxud da Zamiq Hüseynov olsun. Heç vaxt çıxıb danışmayıblar. Amma bir şey deyim, Hüseyin axırıncı dəfə keçmiş həyat yoldaşından danışıb ki, yoxsa... Bu yaxınlarda açıqlama verib. Danışıb. Danışıb. Yəni, həftə sonu bu açıqlama olub Hüseyin Məhəmmədoğlundan, ona görə də bugün gündəmdədir. Ümid edirəm, bundan sonra elə bir şey olmaz, yenə də amma öz şəxsi seçimlə buraxırıq. Və Bahiran Bağırzadə özür istədi. Gördün də dönən ki, o videodan sonra və ona yazılan rəylərdən sonra, zənglərdən sonra nəhayət ki, səhvini başa düşdü və üzr istəyir. Amma mən heç də bunu səmimi qəbul eləmədim. Bunu burada deyirəm, heç də xoşum gəlmədi bu addımdan. Ümumiyyətlə, bu edilməməli idi. Çox gözəl reklam elədi özünü. Çox gözəl reklam elədi. Əla reklamdır. Amma çox mənfi yöndən reklam elədi, onu da deyim. Yəni, bunu eləyib bilirsən ki, onsuz da buna görə üzr istəyəsən. Tanınırsan, bu sferadasan, məşhur simasan. Niyə belə bir reklama alatasan? Hələ gedib həmin insanı yenə də gətirib yanında 30 durub. Hətta maşında da video çəkib. Axı, niyə? Heç anlamıram yəni məqsədlərini, səbəblərini, nəyə nail olduqlarını, bunların ona nə gətirdiyini. Bəlkə çoxdan da nəsə bir işi yoxdur deyə belədir Zəhra. Ola bilərmi? Yəni boşluqdan. Bəyəm Bağırzadə yetəri qədər istəsə, yetəri qədər nələrləsə gündəmə gəlməyə bacaran bir ara, insandır. Bir reklamlarda hansı reklama baxırdın? Bəhram Bağırzadə var idi. Yəni mükəmməl də rol nöqtəsindən gəlirsən, deyim. Yəni gözəl sənəti var, amma bu Bəhram Bağırzadəyə yaraşmır. Bunu məncədə. Biz heç yaraşdırmadıq. Nadir Qafarzadənin bu aralar bir şeyi hiss əslində izləyirəm. Demək, insan çıxır, bütün nəyi varsa Instagramda paylaşır və aşağısından yazır. Bu paylaşmaq üçün deyil, digər səhifələr bunu paylaşmasın. Nadir Qafarzadənin neçə yüz min izləyicisi var və açıq səhifəsi var. Axı, bu sənin necə özəlin ola bilər? Mənə çox maraqlıdır. Necə bir insanın neçə milyon, yarım milyon mu deyim, neçə yüz min səhifəsinin paylaşılan bir şey özəl ola bilər? Özəl o demək deyil axı, açıq səhifə, neçə yüz min izləyici və paylaşır deyil, bu özəldir.
Bu da ne özeldir? Başa düşmədim bu insanı. Axır vaxtlar ümumiyyətlə tez-tez həyat yoldaşından şəkillər paylaşır, sevgisini etiraf edir. Bir de Nadir Qafarzadənin mənə maraq doğuran bir hərəkəti var ki, o xəbər səhifələrində çox hallarda özü ilə bağlı paylaşımlar ediləndə Reyd yazır, hansı ki bir girir, oxuyur ki onun haqqında nə yazıblar, hamısına cavab verir. Hamıya cavab verir. Bütün səhifələri görmüşəm. Mən bəzən Nadir Qafarzadənin öz səhifəmizdə axşama səhifəsində yazdığı rəyləri silməkdən necə yazır, necə söyüşdə yazır. Agresiv. Qeyrətli qifatələr işlədir. Etmə belə Nadir Qafarzadə. Vallahi etmə. Yəni o səhifənizdə paylaşdığınız da inanın ki heç bir özəl deyil. Saytlar çox gözəl də yayımlayır. Bu dəfə də həyat yoldaşının ad günü ilə bağlı paylaşım Bir de gəldin görüntülərin paylaşır. Mən deyim, Nadir Qafarzadənin oğlu nələr çəkir. Niyə? Oğlu həmişə qadağan eləyir. Axı, mənim ailəmlə bağlı heç nə paylaşmayayım. Aha, buna rəğmən amma gəlinin çəkir. Sevinir də, gəlinir də. Sevinir də, neynəsin insan? Qaynatadır da. Yəni, bu uzun illərdir ki, bunu gözləyirdi. Ki, övladını yəni, bir gəlin gətirsin. Hətta insanın qızı olmayıb, qız arzusunda olub və gəlin onun evinə bir qız kimi gəlib. Gəlin də çox istəyir bunları. Mən bir videoda gördüm, deyirsən, bizə hədiyələr alırsan, nələr alırsan bütün günü. Qızı kimi çox istəyir. Qızı kimi çox istəyir. İnşallah tezliklə nəvəsi olar, nəvəsini əzizləyir, öz qız nəvəsi. O, uzun illərdə aldığı qızıl əmziyi də verər nəvəsinə. Bir arada qızıl əmziyi ilə gündəmə gəlmişdi. Aman, nə belə dəyər olardı ona cəhərə görəsən? Elə də bahalı bir şey deyil, çünki qızıl əmzi hər yerdə satılan yəni adi bir şeydir, çox da bahalı bir şey deyil. Adi də yaraşmır, deyil, Nadir Qafarzadə. Nadir Qafarzadə gərək, necə deyim, aksiyonda satılan sarı brilyantdan alır. Öyle deyil ki, heç bir kanala müsahibə verməyəcəm. Heç bir kanala müsahibə verməsə də Instagramda gündəmə gəlməyi bacarır. Yəni sosial media yenə də işini davam etdirir. Bu arada fasilə verməliyik, çünki reklamların vaxtıdır. Reklamlar. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr. Reklamlar bitdi, biz burada davam edirik. Röya Ayxan konsert verdi. Röya 3 günlük. 2 günlük. 2 gün, 3 gün. 2 gün. 2 gün Gəncədə konsert verdi. Çox maraqlı bir konsert keçib və 3, bəlkə də sən ondan deyirsən ki, 2-nin arasında əskərlərlə də görüşü olub, əskərlər üçün Amma də çıxış edib. Amma konsertdə anşlaq olub sən deyim. Məncə də anşlaq olub. Yəqin ki, neçə illərdir dedi, 11 ildir deyəsən getmir Gəncəyə. Yəni, insanlar yəqin ki, o özləmi onunla gidəriblər. Düz deyir, Röya bir zamanlar, amma hər dəfə yox, yeni illərdə ya da Noruz bayramlarında hər zaman gəlirdi. Gəncədə konsert, yəni müəyyən müğənniləri gəlirdi. Aygün Kazımova, Brilliant xanım, Abbas Bağırov, Zamiq və bu da Röya xanım da onlardan bir sırada gəlirdi, hər zaman oxuyurdu. Yəni Gəncə əhalisinin, onu sevənlərindən qarşısında səhnədə çıxış edirdi. Amma uzun müddət ki, mən də görmürəm, yəni neçə il keçib üstündən. Yəqin ki, biraz pandemiyaya görə bir 3 il pandemiyası aldı. Ən son 2012-2012-ci illər mən yadıma gəlir ki, o illərdə mən də həmin konsertdə olmuşam. Hətta təşkilatçı Tolik idi, səhv etməmişdim. Bax, onda gəlmişdi. Yəni, diləyirəm ki, müğənnilərimiz bölgələrimizdə çox belə konsertlər versinlər. Çünki əslində lazımdır. Lazımdır, məncə də lazımdır. Canlı-canlı görmək istəyir. Nə qədər efirlərdən görsünlər sizin o qalma-qallarınızı, internetə sizin o paylaşımlarınızı, canlı-canlı görsünlər. Və paytaxtın böyük saraylarında, böyük mərkəzlərində də Gəncədə konsertləri, konsertlərə gələ bilməyən insanlar var. Nə qədər onu istəyənlər var Gəncədə, bilirsən? Pək Gəncə olmasın, digər bölgələrimizdə olsun. Məncə, hara getsə, harada konsert versə, eyni anışlaqdan qarşılanacaq. Röya. Çoxdan da bu konsert hazırlaşıldı. Amma bir dənə konsert olmalıdır. O artıq Bakıda olacaq. Harda olacaq? Sentyabrda olacaq, Bakı Konqres Mərkəzində. Yay ərhəsən düşür də o.
Sentyabr biraz payızda. Ha, sentyabrdadır. Ha, payızda onu kongresdir. Çünki düşünürdüm həmişə yayda açıq havada konsert verirdi axı. Amma mən çox darıxmışam. Düzdür, yay hələ gəlməyib bizə, amma yay konsertlərini çox istəyirəm açıq havada yerdə. Nə qədər vaxtı görmürük? Görmürük. Artıq 3 ilə gəlib çatıb. Karantindən qabaq ən son. Karantindən əvvəl də elə çox olmurdu bizdə yay. Yo, arada olurdu. Yaşıl teatrda biraz. Yaşıl teatrda ən son kimi gördüm mən? Nurini gördüm. Zamiqi gördüm. İzzət Bağırov yadımdadır. Şəbnəm Tozlunu gördüm. İzzət Bağırov. Abbas Bağırov var idi. Abbas yadımı tam gəlmir. Abbas yadımı gəlmir. Ya, əvvəlki illərdə idi. Maraqlıdır. Amma konsertlər gözləyirik. Nəinki biz, tamaşaçılar da istəyir sizi canlı-canlı görmək, canlı-canlı ifalarınızı elə canlı-canlı izləmək. Deyirik. Bəncə deyirik və keçirik. Bizim biraz reklamlarımız var. Bizim modistdən olan fincanlarımız və su qablarımız xanımlara, bəylərə, tək xanımlar yox, ola bilsin ki, məsəl üçün, xanımlar evlərində fərqli-fərqli qablar, rəngli mətbəxlərində qablar istifadə eləmək istəyir. Eyni zamanda oturma otaqlarında dekorativ əşyalar istəyirsə, modisə getsinlər. Bəylər də xanımlarına oradan gözəl hədiyələr seçə bilərlər. Modis yerləşir qış parkının yanında. Zəhra, aurası qəşəkdir. Çox gözəldir. Hər bizim yenə yeni fincanlarımız gələcək, söz veririk ki, gələcək. Və digər təşəkkürümüz də Etaj komandasınadır, saçıma və makyajıma görə. Bəli, bu günləri Savalan bəy mənə fərqli saç düzümü eləyib, Vəfa xanım da fərqli makyaj eləyib. Etaj komandasına təşəkkür eləyirəm. Geyimimə görə isə Adel mağazasına təşəkkür edirəm. Uzun müddətdən sonra Adeldən qovuşdum. Mənim üçün darıxmışdılar. Onlar üçün çox təəccüblü olub ki, Zəhra xanım uzun müddətdir gəlmir bizə və axırda görüblər Instagramdan ki, mən Azərbaycanda olmadığım üçün getməmişəm. Elə bir geyimə görə deyəsən ki, İtaliyaya təşəkkür edirəm. Bunu İtaliyadan almışam. Çünki hər dəfə efirdə bir ölkədən aldığın geyimi görmək istəyərdim burada. Bəhram Ağızadəni də belə dedi. Mənə maraq nə gəldi? Nə? Bax, Kənan evim bütün günü TikTokda canlı yayımdadır. Amma xanımına deyir ki, TikToka girmə. Deyir, xanımım girməsin TikTokda canlı yayıma. Necə olur, Kənan əmim özü xanımlarla TikTokda canlı yayıma girir, yarışlara girir və öz xanımına yaraşdırmır bunu. Sənə deyim, qəşə pul qazanırlar. Qaz vurub qazan doldururlar. Bütün işlərini qovdular kənara. TikTok. Nə qədər davam eləyəcək bu? Valla, mən şəxsən əvvəllər indi təzə-təzə olanda maraqla girib baxırdım da canlı yayıma. Mən heç açıq heç vaxtım olmur ki, baxmağa. Girəndə də görəm canlı yayımda da fırlayıram belə keçir. Mən də əvvəllər bir ara alüdəki olmuşdum, girirdim canlı yayımlara da girirdim. Başqalarına da baxırdım, yarışlara baxırdım və sonra artıq gördüm ki, mənim zamanım çatmır bunlar. Maraqsızdır, çox maraqsızdır. Mövzu yoxdur. Da arada məsəl üçün qısa o canlı yayımdan videolar paylaşılırdı, xəbər səhifələrində görürəm. Baxıram dəxilsiz söhbətlər eləyirlər. Ancaq süni diqqət çəkmək üçünmü deyim, nə bilim, insanlar nədir bunları belə vursunlar, girirsən belirlər, vurun, vurun, like vurun, ürək vurun, belə-belə, yəni insan girib TikTokda insanlara... Gör nə qədər bekar insanlar var ki, girib onlara baxırlar, gör nə qədər bekar insanlar var. Çox maraqlıdır ki, yəni bunlar yorulmurlar oturmaqdan burada, özlərinə artıq bunu iş hesab eləyiblər. İşdir də, Zəhra, belə pismasın. Əməli başlı işdir. Blogerlərlə tutmuş, aktyor, hətta müğənnilər də var, meyxanaçılar da var ki, gecə gündüz o niyə var, niyə TikTokdan tanındı. Bütün məşhur, mən nə vaxt gedirəm TikToku, elə bir məşhur yoxdur ki, ondan canlı yayma çıxmasın. O səhərdən açır canlı yayma, axşama qədər. Yaxşı, onu deyək, heç bir aktyor, aktrisa da deyil, müğənni də deyil, necə deyim, hansısa bir aparıcı da deyil, o insanın başqa bir peşəsi yəqin ki, yoxdur. Bütün gün oturub orada, öz üçün pul qazanır. Amma bizim rejissorlarımız, aktrisalarımız, aktyorlarımız artıq hər şey yatıblar, oturublar orada. Yəni, iş yaddan çıxıb, meyxanaçının meyxan oxumaq yadından çıxıb, aktrisanın filmə çəkilmək yadından çıxıb, rejissorun ümumiyyətlə rejissorluğu yadından çıxıb, ancaq oturublar TikTokda. Yəni, həm əvvəllər maraq idi, sonra maraqdan sonra baxdılar ki, pul var, pul gəlir var. Qazandığınızı qazanmışsınız da, nə qədər qazanasınız? Amma danışdır, deyəcəklər, yox, elə qazandığımızı orada xərc deyirik. Hə, inasam, boynlarını almırlar ki. Hamısını elə deyir, qazandığımızı deyir, orada xərc deyirik. Bəhanədir də orada. Məncə də bəhanədir. Kim boynunu alar ki, mən oradan qazandığımı özüm üçün xərc deyirəm? Kim boynunu alar ki, mən 3000 oradan pul qazanıram, amma 3000-i də xərc deyirəm, valla xərcləmirlər. Onu heç biri boynunu almaz. Heç kim, kimə xərc deyəcəklər? Deyirlər, aradakı, məsəl üçün, Zəhra, sən mənə hədiyə göndərdin, bir dənə şir göndərdin.
mən də sənə görə şiri qaytarmalıyam axı. Yalan elə ki, mən də qaytarıram. Məsələn, mənə kimsə göndər, mən də məsələn, sən mənə şir atırsan, mən də Elnur atıram şiri. Düşün. Kim onu eləyər? 500-600 manat kim atar? Təsəvvür elə, axı onlar bir-birlərinə şir atmırlar. Məsələn, təsəvvür elə, heç tanımadıqları insanlar girir onlara şir atır. Bir bu yaxınlarda mən hansı yadımda deyil kim var idisə, bir xarici vətəndaş girib ona nə qədər şir atmışdı. O adam ona şir mi qaytardı? Yox. Pərvin Abiyevaya mən bir dəfə canlı yayımda baxırdım. Kimsə şir atmışdı. O adamın özü heç canlı yayıma girmir. Pərvin Abiyeva ona şirimi qaytarıb. Özü saxta profillərdən istifadə edirlər ki, adlar bilinməsin. Onların da bir çoxu deyirlər, imkanlı uşaqlar. Zəngin bu cür adlar çox. Maraqlı profillər var amma sənə deyim. İndi elə adlar var ki, onları burada efirdə demək olmaz, səsləndirmək olmaz amma mən baxıram, girəndə canlı yayıma baxıram insanların adına. Deyirəm, siz bunları necə düşünmüsünüz? Bu adları, bu ideyalar hardan gəlib sizə? Kreativ insanlardır. Çox. Kreativdirlər. Çox maraqlıdır. Bu kreativlik bizim müğənnilər. İndi müğənnilər də onların daimi təmasdadırlar. Onlar da yəni kreativ tərəfdən bol olacaqlar deyə düşünürəm. Məncə də. Bir az o kreativliyi işə də gətirsələr, bir az inkişaf olar yəni. Və son olaraq indi biz mövzu TikTokdan başladıq. Aygün Mahmudovadan başladıq, Kənan əmim. Nəticədə icazə vermir, yenə də onun öz işidir, həyat yoldaşıdır. Yəni Aygün Mahmudova bunu özü qəbul eləyirsə, bizə söz demək düşməz. O deyirik, söhbət eləyən söhbət əsasında kimsə adını dilinə gətirirsənsə, 100% səni xatırlayır. İndi Aygün xanım səndən nələr danışır? Mən inanıram Aygün xanım heç vaxt mənlə mənfi heç nə danışmaz. Çünki o xanımı mən çox istəyirəm. Mənə gəlir deyir. Mən öz düşündü nə deyim. Düşünürəm ki, Aygün xanım kiməsə sən orta tanışda söhbətini deyir ki, Zəhraya bax, getdi boyda Avropanı gəldi. Gələndə bir dənə bir şirin bir şey gətirməli. Aygün xanım elə söz heç vaxt deməz. O bilir ki, mən onu çox istəyirəm. Xeyr. Çünki Aygün xanım arası gedəndə mənə heç nə gətirmir. Qarşılıqlı deyirsən, hər şey. Bəli. Gördünüz də Aygün xanım, bu da sizi çox istəyən, sizin çox istədiyiniz Zəhra. Mən Aygün xanım çox istəyirəm. Hər zaman da bilirəm ki, mənim haqqımda hər yerdə müsbət danışır. Amma siz ona hədiyə gətirmədiyiniz üçün, o da sizə hədiyə gətirmədi. Mən dəfələrdən olub ki, hansısa məclislərə getmişəm və mən heç belə ilk dəfə məni görən insanlar danışıblar ki, Aygün xanım sizin haqqınızda bu sözləri deyirdi, bu sözləri. Çünki mən bunları çox eşidirəm həqiqətən. Səhv deyiblər sən, Zəhra. Yox, səhv deyiblər. İnanma. Heç kim Aygün xanım haqqında səhv heç nə deyə bilməz. Hətta. Bəli. Yaxşı, nə deyirəm, dəyişək mövzunu. Dəyişək mövzumuzu. Mən bilmirdim ki, Xumar Qədimova futbol həvəskarı imiş. Xumar Qədimova... Yəni, o incə, xanım xatın müğənni nətər olur ki, futbola... Qeyr-adi xanımdır da, insanları hər halı ilə tərcübləndirməyə bacarır. Hətta gör, iş o yerə gəlib çatıb ki, dünya çempionatına görə məclisə getməyib. Gör, xanım deməli, öz sevgisinə sadiq xanımdır. Görün, necə sevirsə futbolu məclisdən imtina edir. Mən açıq, mən inandırıcı gəlmədi, amma təəccübləndim. Nə yalan deyim, gözləmədim. Yox, mən Umar xanımın heç vaxt nəyinsə xatirinə sözləyib gündəmə gələcəyinə inanmıram. Yox, mən o barədə demədim. Çünki Xumar xanım o qədər qeyr-adi xanımdır. Hal-hazırda Xumar xanım Zəhra qalmaqal yatmağa çalışır. Amma buna nail ola bilməyəcək. Mən sadəcə olaraq təəccübləndim, çünki siz xanım xatınsınız, siz incəsiniz. Yəni, futbol həvəskarı olan xanımlar çox az. Sən futbola baxırsan, niyə? Yox, heç baxmıram. Görürsünüz, bilirdim onu da. Yox, baxmıram. Niyə baxmırsan? Vaxtım yoxdur, mən necə görürsünüz? Xumar xanım baxır. Xumar xanıma maraqlıdır. Hətta Aygün xanım da baxır. Aygün xanım bir ara voleybolçu olub. Futbol da sevir. Bəli. Hətta yadında da bir ərəfə nəsə bir top, nəsə bir yarışma var idi. O yarışmada səfir idi Aygün xanım, yadıma gəlir o görüntüləri, o təqdimat, nəsə top var idi, orada top söhbəti var. Belə bir yadımda da tədbir olmuşdur. Heç futboldan alaşın yoxdur? Yox, Ronaldonu tanıyıram və salamdır. Hansı Ronaldo? Cristiano? Cristiano Ronaldo. O birisini tanıyıram, Ronaldinho var, Cristiano Ronaldinho. Ronaldinho gəlmişdi Bakıya. Ronaldinho, hə? Ronaldo da gəlib. Ronaldinho-nu görmüşəm, müsahibə də almışam hətta Ronaldinho-dan. Amma Ronaldo qismət olmadı. Amma Ronaldo gələndə mən gedəcəm, mənə söz veriblər ki, Ronaldo Bakıya gələndə... Elə bunu deyirsən ki, mənə söz verib ki, gələndə səndən görüşəcəm. Yox, yox, mənə söz veriblər ki, Ronaldo Bakıya gəlsə, mən ondan müsahibə alacam. Zəhra, məndən böyük istəyimli olmuşam. Sən də apararam burada nə var ki? Söz verdi. Bəli. Sizin qarşınızda söz verdi. Bəli. Gəl futbol mövzusunu burada dayandıraq və keçək biz öz mövzumuza. Bizim mövzumuz show biznesdir, qalmaqallardır ki... Deyilmi, deyə belə deyirik. Xəbər yoxdur futboldan. Qalmaqallardır ki, Əminə Şirinlə Səidə Sultanla bağlı açıqlaması. Əslində, bunlar çox dava edirdilər.
yola getmirdiler heç vaxt. Nəsə davet edildi, əl bəyaxa? Yox, nə qədər bir-birlərinin ünvanına mənfi sözlər deyiblər. Hətta Səidə iddia edirdi ki, həmin onun məhkəmi. Bilmirəm, onlar eyni o vaxtlar Vaqif Qəraizadənin tələbələri olublar, onun vaxtında mı nəyisə bölüşə bilməyiblər, ya da bilmirəm nə söhbətdir əslində, bəlkə də yadımda deyil, açıqlayıblar, amma heç yola getmirdilər. Əminə Şirindən çıxmayan bu müsbət açıqlamayı gözləmirdim. Müsbət açıqlama, nə deyib ki? Yəni deyir ki, əslində Səidə Sultanın mahnısını bəyəndiyini dedi. Biz ayrı-ayrı dünyaların adamı. Çox qəşəng mahnıdır. Yəni onu bəyənmirəm desəydi qeyri-səmimi olardı. Həqiqətən də bəyənilən, sevilən mahnıdır. Bu xanımın səmimiyyətinə, düzgün sözlüyünə heyran qaldım ki, o boyda qalmaqallı sözlərdən sonra o xanım o sözü dedi. Səncə bu addımdır yoxsa? Yox, heç bir addım deyil məncə. Sadəcə düzgünlük tərəfdarıdır. Məncə yox. Əminə də yaman qalmaqallı da sənə deyim. Hamı ilə qalmaqallı. Durur, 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 durur. Hə, Natavan yerdən... Həbibi ilə də küsülüdür. Mənə gələn Natavan heç onunla qalmaqallı yaşaması heç ona maraqlı deyil. Bilmirəm, amma bir vaxtlar açıqlamalar verəndə bir-birlərinin ünvanına çox sərt sözlər deyirdilər. İndi yəqin biraz sakitləşdi. Səidən cavab olub? Yox, hələ Səidən cavab olmayıb. Gözləyirik, görək Səidən cavabı nədir? Əslində, Səidənin sənətini təriflədi, mahnılarını, ifasını təriflədi. Yox, adam ustalıq var. Səidə həqiqətən də yaxşı qəşəng mahnılar oxuyur. Var və səhnə performansı, səmimiliyi, sadəliyi tamam. Yəni, mahnı seçimləri həqiqətən də hər zaman çox gözəl olub Səidənin. Gəl Səidə Sultan mövzusunu da burada məncə bağlayaq. Bizim vaxtımız da bitti. Bu dəfə mən deyirəm, vaxt bitti. Nəhayət ki, uzun zamandan sonra... Veriliş başlayandan ilk dəfə deyirəm ki, vaxtımız bitti. Gör, mən sənə qədər şərait yaradırım. Gör, sən də mən bəyənmirsən, necə çıx get. Görürsən, amma həqiqətən də vaxt o qədər tez gəlib getdi ki, biz bunu bizim nə qədər mövzularımız qalır, inanırsınız nə qədər mövzularımız amma, qalır. Amma, yəni səbirsizlənməyin, heç narahat olmayın, sabahları bu mövzuları sizlə müzakirə edəcək. Necə deyirlər? Sağ olun, bizimlə qalın sabaha qədər. Sağ olun. Bizi gözləyin. Verilişin sponsorları Dr. Barat Yusubov, həkim, nefroloq, uzman doktor Mədinə Fərəcova, həkim, infeksionist, uzman doktor Əli Çətinkaya, həkim, pulmonoloq, uzman doktor Təhməz Həziyev, hematologiya və daxili xəstəliklər uzmanı, uzman doktor Elnur Hüseynov, həkim, pediatr.